Amerika'nın Georgia ştatının Atlanta şəhərində faciə yaşanıb. Son xəbər az, xarici mətbuata istinadən xəbər verir ki, kişi 3 yaşlı qızını boynundan yaralayıb. MSN nəşrinin verdiyi məlumata görə, hadisə martın 20-sində baş verib. Verilən məlumata görə, 39 yaşlı ata təsadüfən atəş açaraq qızını yaralayıb. Yaralı uşaq xəstəxanaya çatdırılıb. Uşağın vəziyyəti stabildir. Həkimlər qanaxmanı dayandıra biliblər. Atanın da qolundan yüngül yaralandığı bildirilir.